Mübariz Mənsimov belə deyil. Azərbaycandan Türkiyə qonaq gəlmişdi. Nə bilim, 10 yaxından çəkilmirdi. Yatalıq edirdi. Mübariz Mənsimov, sən deyir kimsən? Gəmisən, get gəmisi üzü, gəmisi üzü. Nə bilim, gəmi işi ilə məşğul ol. Nə bilim, neyinə, sən kimsən, nə bilim, nəsən? Sən birincisi özün kimsən? Sənə bu ixtiyarı kim verib ki, sən özündən böyük bir iş adamı için belə bir sözlər danışsan? Yəni ki, sən ayıb da sən üçün. Sən heç kim bu ixtiyarı verməyib. Salam əziz xalqım, kanalımıza xoş gəldiniz. Öncədən artıq da əzizə xahiş edirəm kanalımıza abunə olub bildirişi açıb videonu bəyənərək bacardığınız qədər daha çox yerdə paylaşın. Çünki də bu dəfəki dim edəcəyim video o qədər mühümdür ki, yəni hər kəsin eləyə biləcəyi, gücü çatacağı bir işdir və hər kəs sevə-sevə həyata keçirməyə çalışacağı bir işdir. Lənkəran şəhidi Abiyev Vasifin haqqında mənə göndərilən video ilə bağlıdır. Şəhidimizin ailəsi, övladı artıq dərəcədə məndən xahiş edib ki, bunu çəkəm, hazırlayam, paylaşam. Bu işi sona çatdıraq. Təbii ki, mən onu xahiş kimi yox, bir əmir kimi qəbul etmişəm özümə. Elə bir işdir ki, əziz izləyicilər, hər kəsin, yəni Azərbaycanlı olan hər bir kəsin ürəyindən keçən, yəni gücü çatan və onunla bərabər həyata keçməyə can ata biləcək bir işdir. Yəni, məsələ ondan ibarətdir ki, şəhidimiz Abiyev Vasif şəhidli zirvəsinə ucalmamışdan bir ay öncə çəkdiyi videonu göndəriblər mənə. Siz ki, bütün şəhidlərimiz hər zaman qəlbləri vətən eşqi ilə döyünüb və övladlarına, gələcək nəsilə bacardıqları qədər çatdırmaq istəyiblər ki, vətənpərvər və Azərbaycan xalqına dəyərli bir vətəndaş olsunlar, övlad olsunlar. Həmçinin də şəhid Vasif qardaşımız da onun kimi. Övladına hər zaman Azərbaycanın qəhrəmanlarından, şəhidlərindən, həmişə layiq olan insanlardan, bayrağımızı ucaldan insanlardan danışırdı. Hərəsinin öz sahəsi üzrə danışırdı və danışdığı şəxslərdən biri də Mübariz Mənsimov haqqında olub və şəhidimizin Mübariz Mənsimova qarşı böyük hörməti olub və bir gün övladına onun haqqında danışarkən Abiyev Vüsal atasından xahiş edir ki, ata məni Mübariz müəllimdən görüşdür, ondan görüşmək istəyirəm. Və şəhidimiz gülərək ona söz verir ki, inşallah oğlum səni Mübariz Mənsimovla görüşdürərəm. Çox təəssüf ki, təxmini bir aydan sonra şəhidimiz şəhidli zirvəsinə ucalır. Yəni, sizə təqdim edəcəyim videonun nə məqsəd yönünü təqdim edirəm. Yəni, şəhidimizin həqiqətən Mübariz Mənsimova qarşı böyük hörməti, Mübariz Mənsimova qarşı nə vaxtsa təzyiq olanda gücü çatan dərəcədə onu müdafiə etməyə çalışıb. Yəni, o video onu əks etdirir əslində. Yəni, onu bir sübut kimi sizə göstərəcəm. Baxın, əziz izləyicilərimiz, şəhidimiz şəhidli zirvəsinə ucalıb, yəni, oğluna verdiyi söz yarımsıq qalıb, oğlunun arzusu yarımsıq qalıb, onu görmək arzusu yarımsıq qalıb. Bəlkə də övlad düşünür ki, yəni, atam sağ olsaydı məni Mübariz Mənsimovla görüşdürərdi. Ancaq bir gün içində bizlər varıq. Çünki hər zaman deyirik ki, analara, atalara, hər birinə deyirik, övladlarınız yoxdursa, bizlər sizin yanınızdayıq. Körpələrə deyirik ki, bizlər sizin yanınızdayıq. Yəni, bu işdə heç kim nə güc, nə fiziki cəhətdən, nə maddi cəhətdən heç bir şey sərf eləmədən, yəni bunu həyata keçirərək şəhidimizin ruhunu şad eləmiş olduq, şəhid övladını da sevindirmiş oluruq. Yəni, işimiz nədən ibarətdir? İşimiz çalışdığımız qədər videonu paylaşaq. Yəni, bəlkə də kimlərsə var ki, qarşısına çıxacaq video Mübariz Mənsimovun əlaqəyə keçə bilir. Yəni, bir əlaqəsi var. Əgər Mübariz Mənsimovla əlaqəsi varsa, təcili surətdə bu videonu ona yönəlsin və videonu tağ etsin, onu inşallah qarşısına çıxsın ki, inşallah Mübariz müəllim, yəni şəhid ailələrinə hər zaman dəstək, hər zaman onlara böyük hörmət bəslədiyini nümayiş elətdirir və görürük. İnşallah ki, körpə Abiyev Vüsal balamızı da inşallah qəbul edər, onunla söhbət edər, onu arzusuna çatdırmış olar, şəhidimizin də ruhunu şad eləmiş olar. Videomuza baxaq, şəhid Abiyev Vasif Mübariz müəllimin necə müdafiə edib ona baxaq, yəni sübut olaraq. Bir şey də nəzərinizə çatdırım ki, videoda onu tam olaraq bir şəxsin üzərinə ünvanlamışdı və həmən şəxsin, yəni mən məsləhət etdim, şəhid ailəsi də mənim təsdiq elədi və həmən adı oradan çıxartmışıq ki, əlavə problemlər kimsə nəyisə başqa şey
yazmasın, düşünməsin deyə. Yəni çünki məqsədimiz şəhidimizin ruhunu şad edib övladın sevindirmək. Yəni şəhidimizin övladına verdiyi sözü onu biz həyata keçirək deyəkdir. Yəni bu videonu da şəhid ailəsi göndərdi ki, yəni sübut olaraq göstərim ki, şəhidimiz şəhidlik zirvəsinə bir ay şəhidlik zirvəsinə ucalmamışdan bir ay öncə çəkdiyi videodur. Keçək videomuzu izləyək. Xeyr dostlar. Bu Instagramda bəziləri var, bu səviyyəsiz danışırlar, bu yaxşılar çıxmaq şərtindən bu səviyyəsizlərə aiddir. Videosunu paylaşıb ki, Mübariz Mənsimov belədir, nə bilim, Azərbaycandan Türkiyə qonaq gəlmişdi, nə bilim, onun yaxından çəkilmirdi, yaltaqlıq edirdi. Mübariz Mənsimov, sən deyir kimsən, gəmisən, get gəmi sür. Nə bilim, gəmi işi ilə məşğul ol, nə bilim, neyinə, sən kimsən, nə bilim, nəsən. Sən birincisi özün kimsən? Sənə bu ixtiyarı kim verib ki, sən özündən böyük bir iş adamı için belə bir sözlər danışsan? Ya sən kiminəsə planmısan belə edirsən, ya da işvə görə, ya nəyəsə görə yaltaqlıq edirsən. Ya ki, kişisən ayıb da sən etsən, sən heç kim bu ixtiyarı verməyib. Mənə də o ixtiyarı verməyib. Elə biləsən, Mübariz müəllim mənə iş verib, mən nəyəsə yaltaqlıq edirəm, xeyr, mən də yaltaqlıq eləmirəm. Sadəcə olaraq mən gördüklərimi deyirəm. Sən kör olmasan, görmürsən ki, Mübariz müəllim bəli, nə qədər bizim Azərbaycanın yaxşı oğlanlara nə qədər iş verib. Nə qədər köməkli eləyib. Sən durub burada Mübariz Mənsimovu təhqir edirsən, nə bilim, Mübariz sən gəmirsən, gedir gəmirsən, sür, az, nə bilim, yaltaqlıq elədin Türkiyədə, 10 dərəcə qaçdın, 10 dərəcə qaçdın. Səviyyəsiz, sən birinci özündən danoy, sonra gedir Mübarizi orada durub təhqir elə, tənqid elə. Bilmirəm, kimin ağına nə gəldi, nə girdi, sən kimi səviyyəsiz girir burada, on bunu təhqir elə. Yığışdırın belə şeylər, ayıb deyək ki, sizə. Sən qanacağın mərifətin olsun birincisi ki, özündən böyüyə, gözəl bir insana sən bu cür sözləri deyirsən. Mən o sözləri səni yaraşdırmıram, sən burası buna özün məzbu edirsən ki, buyam mən. Özü çəkib paylaşırsan ki, mən buyam. Pa! Yaxşı bir iş gördün sən, ayıb olsun sən üçün. Vallahi ayıb olsun. Bəlkə də Mübariz sənə iş verməyib deyənə, işin alınmayıb deyənə sən bu cür şəkildə danışsan. Bəlkə də Mübariz sənə iş versə desən, Mübarizi burada durub öpərdün, qucaqlardın, qəşəng sözlər deyərdin. Mən Mübarizi bir dəfə görmüşəm. Bir dəfə. Mənə iş də verməyib, iş də istəməmişəm. Yaltaqlıq deyiləmirəm. Sadəcə olaraq gördüklərimi deyirəm, düzünü deyirəm. Nədirsə odur. Bunu mənə kimi təsdiq edənlər də var. Bəli. Budur. Durub orada artıq əski danışma, ayıbdır sənin üçün. Mən hələ səhəb bunun sözün bunun yaxşısını dedim. Özü gözdə də, yəni başqalar da sənə cavab verə bilər. Əziz dəyəcəyimiz, videonu izlədiniz hər biriniz. Sizdən artıq dərəcədə xahiş edirəm. Şəhid ailəsinin mənə qarşı olan xahişi, yenə deyirəm, mən onu əmir kimi qəbul edirəm və hər birimiz məncə də əmir kimi qəbul etməliyik. Yəni, onlar bizə əgər nəyisi istəyirsə, bazarlıqsa, bazarmırıqsa da bazardığımız qədər əlimizdən gələni əsirgəməməliyik ki, onların istəyin yerinə yetirə bilək. Sadəcə şəhid ailəsinin də, şəhid övladının da Mübariz Məsumovundan heç bir şey istəyə yoxdur. Sadəcə onu canlı görüb onunla söhbət etmək istəyir. Yəni görün indi şəhidimiz Mübariz Məsumovun haqqında övladı Vüsala nələr danışıbsa, yəni onu o dərəcədə görmək istəyir. Artıq dərəcədə xahiş edirəm, gücü çatan, bacaran bu işə köməkli etsin və kanalımıza abunə olmağı, bildirişi açmağı, səhifələrimizə takib atmağı unutmayın ki, hər zaman şərh bölməsindən rəylərinizi yazın ki, bu video önə çıxsın, ictimailəşsin və şəhidimizin övladı istəyinə çata bilsin. Allah hər birinizdən razı olsun.